Salam, hər vaxtınız xeyr, gözəl Pastevi izləyicilərim. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Pastevi kanalının rəhbəri, qardaşımız və xətini çox istədiyim Süleyman Süleymanlı bir bağlıca səhətində problem olduğu üçün elə bilmeyin ki, kanal yoxdur. Kanal var. İnşallah bir-iki günə qardaşımız Süleyman Süleymanlı'nın verişləri silsilə arası ardı kəsilmədən davam edəcək. Ona görə də mən gündə bir dənə, iki dənə hər gün öz videolarımdan paylaşıram ki, qoy kanal həmişəki kimi öz reytingi ilə geçsin. Hə, izləyicilər. Mənə çox maraqlıdır. Mən bugün baxsa, o da qardaşımdır. Hüseyin TV, Orxan Ağayevin kanalında paylaşmışam. İndi burada da paylaşacağım. Yenə şov getdi Bakıda. Adı iki generalı tutdular. Mövlan Şixəliyevlə Nizami Şirinovu. Ada aləm da iki general tutuldu. Ada şov. Ha, nə olsun. 2015-də bu tema sırf mənə aid temadır. 2015-də, əzləyicilər, köhlə Milli Tərqəsi Nazirliyi ilk mən oranı alıvlandırmışam da Eldar Mahmudovla bağlı. İlham Əliyev tutdu bir ona yaxın böyük rütbəli generallar, menrallar. Hani? Çovdarı var da. Koronavirus başlayanda 2 il yatmadı. Çıxdı bari ki 65 yaşından yuxarılara olmaz. 12 il iş aldı bu şərəfsiz Azərbaycanın qanını içən çovdarım. 12 il iş aldı ay əzləyicilər. Ha, koronavirusda. Halbuki ki 65 yaşından yuxarı indi bizim cəza çəkmə müəssisələrində, türmələrdə adam yoxdur da. Hamısını İlham Əliyev jest edib bıraxdı. Ha, gülməli deyə. Vallah gülməlidir. İndi də bu iki generalı tutmuşsan. Mən niyə görə bunu dedim? Mövlan Şixəliyev. Kimdir Mövlan Şixəliyev? Mən şəkilini göstərəcəm. Mövlan Şixəliyev, əzizlər, o vaxtki dövrdə MTM, belə danışaq, KKB-də İstintaq İdarəsinin rəisi. Savadlı kadrdır. Çox savadlı kadrdır. Mən neyini dəvə sönmüş ərəbəm, hamını tanıyıram da. Mövlan Şixəliyev niyə görə dedim savadlı kadrdır? Deməli, məni Eldar Mahmudov be qeyrət uğraş Azərbaycanı çöktürən, məni caynağına salanda hər şey almışdı əlimdən. Restoran, ev, obyekt, maşın, hər şeyimi almışdı əlimdən. Axırıncı kərim dedi, 120 min dollar pul gətirməlisin. Dedim, yoxdur da, da, qanım olsun, yoxumdur da, ata evimə kimi satdım, yoxumdur. Çıxdım Mövlan Şixəliyevə. Mövlan Şixəliyevin ən yaxını, deyərdim, bəlkə ürəyi istəyən, ürəyi də döyünən ürəyi bir adam var. O da hüquq mühafizə orqanlarında işləyir, yaxşı adamdır. Dedim, nə olar, ölürəm, kömək elədi, heç nəyim yoxdur, borcda da batıram, bu məni çöktürüb. Yığdım Mövlanı. İlk səhv mən onda gördüm Mövlanı. Dedi, elə bil ki, mən sənə ağırlaşıram, kömək elədi, heç olmasa 75 min, 50 min pul versin deyək. Dedi, mən 2 saat vaxt ver. 2 saatdan sonra Mövlan zəng elədi ki, Maksuda deyinən ki, pis adam ilişir. Əgər mən yalan deyirəmsə, əzləyəsə, mən şərəfsiz alçaram. Bir adam ki, öz nazir haqqında onu dedi, pis adam ilişir, qoy versin bunu. Xata balası balalarının başına. Vallahi deyirəm. Həmin o işçən adam tutuldu. Dedim, neyinim, verim də. Maraq çıxır ortaya, İlham Əliyev, sənə qurbu olun, başıma dönün. Dırnaq arası ya, xalq məhəl söylüyün qamətdə. Ölü məğun altında bu şovunu yığışdır da. Ha, bu şovdur da. Əgər Eldar Mahmudov, qatı cinayətkar, bir nazirliyin başçısı, bütün generalların, bütün oradakı strukturda böyük vəsələrini tutursan, bununla işin olmuyor. Bu nə deməkdir? Ya bunun yanında boğazsan, ya da bundan qorxursan. Onda belə çıxır ki, bu diziymişlər, deyirlər ki, Eldar Mahmudovda bu şərəfsiz uğraşda porno kasetlər var. Ala var, var da. Nə olsun var? Cəminə sən niyə bax? Qızını qoydular Türkün məsəli videosuna. Amma sınmadı qürurundan, axıra kimi barizəsini aparır. Eləcə də Məhəmməd Mirzəlinin baxsını qoydular orada. Türkün məsəli videosunu. O da sınmadı, mübarizəsini davam edir. Ama tükür her şey var, var da. Bu boyda tənələrə, camaat gülür. Boyda sonra, qoy Eldar içəridə, nə bıraxır, bıraxsın.
Neyi bırakır bıraksınlar? Bizim zaman düzgünlüğü, haqqı, ədaləti sevəndir. Bu şantajla nə qədər yaşamaq olar? Elə də məni bu yaxınlarda mən çox üz istəyirəm. Özümə də gülmə, eləyir eləsin də. Mən uşaqların anası çox üz istəyirəm buradakı məndən böylərdən. Zelenski telegram vurdu ki, Maksud Mahmudov keçmiş əlin vətən xainidir. Elədir, elədir də. Nə olsun, onunla mənə qidəmdən dönürəm. Yoxsa ondan durub burada deyirəm ki, so, ailəm dağıldı, ev eşi getdi, hər şeyim itdi, əqidəmdən dönürüm. Yox, dönmürəm əqidəmdən. Mübarizəmə aparam, harada tutub başımı əzəcəksən, öldürəcəksən öz yerində. Niyə görə bu şov belə axıra kimi gedir İlham Əliyev? Bu şovdur. Tutduğun adamlar 4 ay, 5 ay qalır, hamısını bıraxırsan. Belə çıxır sənin bütün məmurların quldurdu. Birindən, ikisindən başqa ola bilər. Hamısı sənimi 5 parmağın 5 ilə 1 döyür. Deməli, bu şov yersiz şovdur. Mən keçəcəm bu Eldar Mahmudov mənim yaralı yerim deyə. Niyə tutmursan bu donuz oxşar Çingiz Əsədullayevi? Azərqazın böyüyü. Hamı bilir ki, Eldar Mahmudovun qara pulları o bank Eldar Mahmudovun məxsusudur. Niyə tutmursan? Niyə? Niyə görə də? Mən buradan üzümü tuturam Əlin Ağayevə. Güclü çəkirsən Əlin Ağayev. Dammıram. Bir araşdır görək bu müammalı şəkildə niyə öldü Arif. Mən bunun bu yaxınlarda səs yazısını verəcəm rəhmətliyim. Səs yazısını mənə çatdıracaqlar Arifin. Bilirsiniz niyə özünü öldürdü? Çünki orada necə cəmaatın qızıl zinət əşyalarının qaşları sökülüb yerinə şüşə qoyulurdu. Eldar Mahmudovun göstərişi ilə. İşin üstünü bu bir iki adam aldı deyəndən sonra bunu tutdular və bunu tezbazar öldürdülər. Türmədə bir ay çəkmədi, türmədə öldü. Top kimi adam. O səs yazısı məndə deyə mən onu qoyacağam. Bu adam necə deyir ki? Mənə aparıb qəssən etdilər, mən bezim axırda deyim, mən buna gedmirəm. Eldar Mahmudov gedmirəm. Öldürdülər kişinin türmədə. Niyə tutuldu, öldü mü? Bunları araşdırın. Bunu qoyaq qırağa. Texnika bank. Hamı bilir ki, Eldar Mahmudov olub da. O vaxt. Çikli pulların yulası. Orada Cəmin Həsənli, Cəmin Hacıyev işləyirdi. Deməli, mən bəğdim. Texnika bank Cahangir Hacıyevin bankidir. Eldar Mahmudovun qıdası, Allah qapısını açsın. Bu da həyat yoldaşı Zamirə Hacıyeva ilə bir yerdə. Zamirə axtarışdadır, Cəmil də sıroqdadır. Ve 1 milyard, 1 milyarda yaxın yinti ilə 14 il iş alıb. Yəni, Allah qapısını açsın. Bu, Eldar Mahmudovun qıdasıydı. Zamirə Əliyeva da, Zamirə Hacıyeva da Mehriban Əliyevanın rəfiqəsi olub. O vaxt Hacı Məmmədov, bunu uğramışdı arvadını. 2 milyona geri aldılar. Bu fakt. Sual ortaya çıxır. Bunun bu generallarla nə əlaqəsi? Bunlar hamısı bir çet edilər. Eldar Mahmudovun budadır. Pulları yedir, dedi, götür işi üstüvə. 1 milyarddan çox pul yiyib. Mən bunun həmin bu Cahangir Hacıyevin Şuvalanda bağ evində olmuşum. 70 sotdur. Mən yəni bəlkə Azərbaycanda İlham Əliyev iqamətgahın elə də öyüb. Güclü, çox güclü, həddən artıq. Mən həmin bunun bir psoğlu ilə dost idim, ya dayısı olayan bir psoğlu Cəmin Hacıyev ilə. Ondan dost idim, ondan gelmişdim. Və onlar mənə bir iş tapışırdılar. Nə iş? Yasamal Qanlı Göl var idi orada. Oradan yuxarı Amerikanların şəhərciyi var. Çox bahalı şəhərcikdir. Ən bahalı villalar deyərim oradadır. Cahangir Hacıyevin orada villası vardı, 5 mərtəbə. Olardı bir 30 sotun içində. Mən oraya bir 20 adamla işçi apardım. Remont olmuşdu, qutarmamışdı da. Zibil çox idi. Bir aydan çox orada gündə 5-6 kamaz zibil daşıdılar. Bir aydan çox görürüz nə qədər ora nələr var idi. Heç bir fəhlənin pulunu vermədilər, mən cibimdən verdim. Gəldim Cəmin Hacıyevin yanına ki, həmin Cahangir Hacıyevin qohumunun texnika bankda cəmaatın pulunu verdi. Dedi, bilmirsən, abıra kimindir. Cibimdən verdi. Səfələmiz 7-8 min manat olaq fəhlələrə pul verdi. Siz bularsınız. Və mən Cahangir Hacıyevin ata evini aldım. Dramanın yanında Bakı əhli tanıyar, arkalı binadır.
yönən kimi sağ tərəfə dördüncü, ikinci blok dördüncü mərtəbə. Halbuki Cahangir Hacıyev orada doğulub böyümüşdü. Bu altı evini mənə 160 minə verdilər. Bu evi. Ki Cahangirin pulu yoxdur da. Sonra mən ayıldım ki, mənim qolum lazım imiş orada. Və mənim adımla, gizli hesablarla Əlin Ağayev, bax. 14 sentyabr 2015-ci il. Texnika Bank. Birdən mən yalan deyirəm. Əlin Ağayev, bax bunlara, bax. Mənim adımla pul otuzdururlar. Bu da göstərəcəm. 210 min. Xəbərim yoxdur. Kimə bu pul gedir? Bu şəxsləri tanıyıramsa Hacıyeva Ramiz Aliyevna Aliyeviçinə Aliyeviç. Sonra yenə 14 sentyabr. Baxın əzizlər, nömrəyə də baxın. Namiz ki, mənə hər gün ötürürlər də. 460 min yenə mənim adımdan pul gedir. Bunlardan xəbəri olanın ata-batasına nəhmət. Bunlar nədir belə? Nə oyun çıxartdılar bunlar? Deməli, bunlara lazım imiş. Mən oradan, onu da deyim, mən Texnika Bankdan 2010 kredit götürmüşdüm. Vaxtında da bağladım. Sonra düşdüm oyuna. Obyektlərimi əlimdən aldılar ki, yenə verməli sənə bura gəl. Bax, İlham Əliyev. Mən ona görə deyirəm, bu şovlar, bu oyunlar niyə lazımdır? Bəlkə mən səhv danışıram. Əgər bu generalı tutursansa, bunlar peşqablar, peşqa. Şah Eldar Mahmudovdur. Niyə onu götürmürsünüz? Niyə? Çovdarov kim olub? Koronavirusdan görə 65 yaşında onu əhv elədir. Qatı cinayətkar deyə İlham Əliyev. O nadzor olub ikinci kolonda. Adi prapişik. Eldar onu gətirdi elədi general mayor. Niyə? Çünki general daşı litinat. İli general mayor yalan deyərəm. Niyə? Çünki bu adam Şistoyzonda da işləyib türməli cəza çəkmədə. Və ikidə də bu adı prapişik olub da. Bu hamını bilir. Türməli elə ki, Sıqanski poçtadı da. Bakının kartasını türmələr bilir. Və kim nədir, nədir? Bunu gətirdi ki, məlumat edib bütün cəmaata qanıtdursun. Bax, mən səhv danışıram İlham Əliyev. Ay, baş var oğlum, ay, qurma oğlum, niyə qorxursan? Niyə qorxursan da? Alı, nə qədər qorxu ilə yaşayacaqsın? Yenə deyirəm, məclərsə, başıva dönüm, qurban olumu belə, deməyin, ha, maksud yaltaqlanır. Ada yazığım gəlir buna ki, niyə qorxursan? Ha, qorxma ginəndə. Mən gənlər mənim hər çıxışımı, əgər hüquq mühafizə orqanı, əgər Əlin Ağayev, sən yaxşı çəkirsən, mən həmişə demişəm, məni burada söysələr də, mənə təhqir eləsələr də, Əlin Ağayev, sən akullasan, sən KKB-nin anasısan, anası. Mənim dediklərimi bir yoxla görəcəksən ki, qatı açılmamış cinayətlərdir. Niyə eləmişsiniz? Niyə? Nədir sizin maddi marağınız? Yəni, Eldar Mahmudov, axı Əlin Ağayev, Eldar Mahmudovun əlindən siz qaçdınız oradan, KKB-dən. Sizi qoymadı, qaçıdı orada, çünki işləyirdi, sizi qoymadı. Mən hava edimərəm ki, sən KKB-nin onurğa sütunusan. Eldar Mahmudov səni didərgən saldı, qaçdı. İşsiz qoydu nə qədər. Sonra getdim korrupsiya idarəsinə, prokuraturaya səhv eləmirəmsə mavin. Siz sırf KKB işçisi olmuşsunuz. Niyə qorxursunuz sizdə Eldar Mahmudovdan? Niyə? Bax, bunu deyin də. Axı, sizi də zülüm verib vaxtdikən Əlin Ağayev Eldar Mahmudov. Sizi də didərgən salıb, sizə qarşı da bey şərəfsizlik eləyib. Niyə göz yumursan, niyə qorxursan? Bax, bu xalqı ona görə gündə bir generalı, gündə bir məmuru tutmanın bu şov nəyə lazımdır? Şov nəyə lazımdır da? Deyin bilək. Mən yenə mi düz danışmıram? Mən yenə mi yalan danışıram? Mən bəlkə də mən siyasətçi deyiləm. Vallah, olmaq belə istəmirəm. Vallah, mən bloger Tembur, Allah hamısının canını sağ eləsin. Mən bloger də deyiləm. Olmaq belə istəmirəm. Amma mənim danışdıqlarımın heç biri yalan deyil. Hamısı həqiqətdir. Bəlkə oturub araşdıran olsa, siz bilirsiniz nələrə gedib çıxarsınız. Niyə eləmirsiniz maraqlıdır?
Bax, mənim sözüm bu İlham Əliyev. Şonlu yığışdırım. Yoruldu qıbış onlara qulaşmağa. Həqiqətdən danışım, həqiqətdən. Sağ olun.